İndi paytaxtdakı ən son vəziyyəti öyrənəcəyik. Əməkdaşımız Nurlan Vilayətoğlu bizə ən son mənzərəni belə deyək, göstərəcək. Axşamın xeyir olsun Nurlan. Paytaxtın hansı ərazisindəsən və nələri müşahidə elədin, necədir vəziyyət? Salam sənin, axşamınız xeyir olsun. Biz paytaxtın Nəsimi rayonu ərazisindəyik. 4-cü mikrorayonla 9-cu mikrorayon arasında olan bir ərazidəyik və kiçik texniki deyəsən problem yaşanır və buna görə də tamaşaçılardan üzr istəyirik. Ümumiyyətlə yollardakı vəziyyətlərə gəlincə səhər saatlarından yaşanan vəziyyət heç də dəyişməyib. Baxmayaraq ki, hava bir qədər yumşalıb, baxmayaraq ki, hava bir qədər, necə deyərlər, özünü yaxşıya doğru irəliyir. Amma istənilən halda qar kəsib, külək kəsib. Buna baxmayaraq yollarda soyuq hava şəraitinə uyğun olaraq sürüşkənlik və təhlükəli hava şəraiti davam edir və yollarda biz marşrut avtobuslarını görməkdə çətinlik çəkirik. Biz çətinlik çəkmirik daha doğrusu. Ümumiyyətlə marşrut avtobusları hava şəraitinə uyğun olaraq yoxdur və təbii ki, bu da müəyyən mənada insanların, paytaxt sakinlərinin gediş-gəlişinə çətinlik yaradır. Bax, elə məndən sağda hazırda avtobus hərəkət edir. Bu da təbii ki, təsadüfi hallarda biz bütün bunların şahidi ola bilirik. Ümumi mənzərəyə gəlincə, paytaxtın bütün ərazilərində, biz məsələn Yasamal rayonu ərazisində olmuşuq, metronun 28 may ətrafını mən qeyd edə bilərim, orada olmuşuq və hazırda Nəsim rayonu ərazisindəyik. Burada da kifayət qədər soyuq və şaxtalı hava şəraiti müşahidə olunur. Və təbii ki, buna uyğun olaraq avtomobillər ehtiyatlı davranmağa çalışırlar və müəyyən mənada avtomobillərin hərəkətini də, yəni minik avtomobillərin hərəkətini də biz az müşahidə edirik. Bu da sevindirici halda təbii ki, çünki istənilən halda bu təhlükədən məqam verir, çünki sürücülərimiz təbii ki, belə hava şəraitinə hazır deyirlər, istər avtobus sürücüləri olsun, istər minik avtomobilləri sürücüləri olsun. Odur ki, gün ərzində müxtəlif çətinliklər yaşandı və bizim hazırladığımız gün ərzindəki reportajlardan siz, daha doğrusu reportajları siz tamaşaçılara təqdim edəcəksiniz və hazırda şəhərdə ümumiyyətlə şaxtalı hava hökm sürməklə yanaşı, amma külək və qar, hansı ki, dünən bu saatlarda biz artıq küləyin və qarın şiddətini görürdük və həmin onun nəticəsidir ki, bu səhər saatlarından artıq kifayət qədər problemlər yaşamağa başladı və bu saatlarda isə artıq qar bir qədər səngiyib, külək də yoxdur, amma şaxta özünü göstərir. Hava deyərdim ki, mənfinin altında da artıq mənfidən aşağıdır və biz hazırda reportaj eləməkdə də kifayət qədər çətinlik çəkirik, çünki insanın əli ilə yanaşı müəyyən əzaları da soyuqdan müəyyən qədər təsir alır. İstənilən halda qarın özünün gözəlliyi ilə yanaşı, necə deyirlər, müəyyən çətinliklər də yaratdı, müəyyən gün ərzində qəzalar da baş verdi. Hazırda yollarda kifayət qədər təhlükəli vəziyyət qalmaqdadır, kifayət qədər sürüşkənlik qalmaqdadır. Hava saatlar irəlilədikcə yollar buz bağlamağa meyilli olur. Baxmayaraq ki, gün ərzində buz səpilib, duz səpilib, daha doğrusu duz və qum qarışığı səpilib. Buna baxmayaraq gün ərzində yollarda kifayət qədər qəzalar da baş verib və sürücülərdən də elə xahiş olunur ki, tövsiyə olunur ki, mümkün qədər yola çıxmasınlar və qeyd edək ki, bu hava şəraiti sabaha qədər davam edəcək. Gecə saatlarında həmçinin mənfi 8 dərəcəyə, 8-5 dərəcəyə qədər düşəcəyi ehtimal olunur. Hazırda ümumiyyətlə yollarda vəziyyət orta stabil deyə bilərik və marşrutların fəaliyyətinə gəlincə isə marşrutlar da bacardıqları qədər hərəkətlilər. Təbii ki, bir daha qeyd edək ki, onlar da bu vəziyyətə, necə deyərlər, hakim deyirlər. Yəni, onlar da gün ərzində, necə deyərlər, günlərlə, ay ərzində bir neçə dəfə bu vəziyyətlə qarşılaşmırlar. Amma ümumi götürdükdə isə vəziyyət Bakı şəhərində, necə deyərlər, nəzarətdədir. İnsanlar həm öz avtomobilləri ilə, həm marşrutları, həm də ki, digər vəziyyətlərə nəzarət edə bilirlər.